Salam, efirdə marşdır. INS-də ölkəmizin müdafiəçilərinin efir vaxtı başlayır. Bu dəfə itirdiklərimizin ən əziz olan Şuşadan danışacağıq. Ona görə yox ki, hər il 8 may gələndə Şuşa adlı dərdimiz yenidən təzələnir. Ona görə ki, Şuşanın suqutu, alınmaz qala olan Şuşanın verilməsi Azərbaycanın ərazilərinin, Qarabağın işğalının başlanğıcıdır. Şuşanın dağları deyildim alay, qırmızı qoftarı yaşıl tümanay, dərdindən ölməyə çoxdur dümanay, dərdindən ölməyə çoxdur dümanay. Kiçik bir mahnının böyük qəm yükü. Ya bəlkə Şuşa bugün düşmən əlində olduğundan o belə qəmli səslənir. Bilmirəm. Şuşa deyəndə nədənsə bu mahnı yadıma düşürəmişə. Şuşanın dağları başı dumanlı. 100 il, 200 il öncə, ya kim bilir nə vaxt yaranan bu mahnda niyə belə deyilir görəsən. Uca dağların başı həmişə duman olur. Adi təbiət təsviridir, yoxsa bu ən xoşbəxt günlərdə qarşıdan gələn dərdi bəlanı duyanların həyəcan təbiridir. Bu mahnı mənə Şuşanın əvəz olunmaz təbiətini, xoş günlərini yox, müharibənin bu yerlərə gətirdiyi bəlanı, səngimək bilməyən döyüşləri, çarəsiz qaldığımız çətin günləri xatırladır. Əslində isə xatırlanası çox şey var. Cıdır düzü, İsa bulağı, xan bağı, xan əminin səsi, Azərbaycanımızın xanlara, bəylərə layiq bir guşəsi. Və nədənsə göz oxşayan gözəlliklər deyəndə, bulaq üstə Şuşanın görməli yerlərində gəzip tozan sarışın turist qızlar, bir də nə vaxtsa bu yerləri eyiş işrət, istirahət ünvanı bilən tosun əmilər, dayılar göz önünə gəlir. Daha çox yada düşənsə, bir vaxtlar elə Şuşanın başının üstün alan dumanı qovmaq üçün işlədilən, alınmaz qalanın çətin günlərində isə onun müdafiəçilərinin silahına çevrilən bulud dağıdan toplardı. Vaxt, zaman dayanmalı idi Şuşa alınan gün. Əslində, daxili və xarici xəyanətlərin qarşısında təşkiləndiyimiz, güçsüz qaldığımız o anlar zaman bizə işləmədi, elə dayandı da. Biz də getdik və yenə getməkdə Şuşadan uzaqlaşmaqdayıq. Geriyə qayıtmaq vaxtıdır. Hələlik isə xəyalən geriyə 1992-ci ilin bu gününə dönək. Qayıdın da, nə olub sizə? Düzdür, müəyyən mənada bizi məğlub kimi tanıtmaq istəyirlər dünyaya ki, biz məğlub olmuşuq, torpaqlarımız işğal olunub. Amma bu səhvkidən baxmazdım. Torpaqlarımız da oradan dişğal olunub, başa düşürük. Amma biz ki, Rusiya imperiyasının əsarətindən 80% ölkəmizi azad eləmişik. Yəni, bu deməkdir ki, biz varıq və torpaqlarımızı dişğaldan azad edəcəyik, Allahın köməkliyini. Çox təəssüflə, birinci gündə Şuşanın işğal var ki, orada ölüb qalmadıq. Yəni, ölüb qalmadıq, yox, vətənimizi axıra qədər müdafiə etmədik. Yaralı çıxan oğlanlara bağışlayın deyirəm, çünki onlar döyüşdülər, yaralandılar, çıxdılar. Döyüşmüşük, demirəm döyüşməmişik. Zəhmət çəkmişik, deyirlər Şuşa, qətər deyərlər, teştə verilib, yalan sözdür. Şuşada küçə döyüşü də gedib. Siz ermənilər bizim haqqımızda başqa şeylər danışırlar, bizim özümüzünkilər tamamilə başqa şeylər danışırlar. Qeyri-bərabər qüvvənin döyüşündə doğrudan da məğlub olmuşuq. Bunu etiraf etmək lazımdır, torpağımız işğal olur. Qeyri-bərabər döyüş, yəni əlimizdə avtomatlar, onlara verilən patronlar uçəqni yuxarı səviyyədə düşünülmüş formada, bizə verilmiş patronlar, keyfiyyətsiz patronlar, öldürücü qüvvəyə malik olmayan sinariyyatlar. Ermənidə də bayaboy silahlar, erməni deyəndə erməni kimdir ki, erməni heç kimdir, mən erməni millət də saymıram. Sovet hökuməti.
Mərkəzdən müharibə idarə olunmurdu. Ordu pərakəndə idi, qüvvələr də pərakəndə idi. Elə qüvvələr vardı ki, onlar məğlub oldular, öldülər, qırıldılar. Elə qüvvələr vardı ki, onlar bir-birindən əlaqəsizlikdən, siyazın olmamasından, əlaqənin olmamasından pərən-pərən düşdülər. Təbii ki, Şuşada mayın 8-i də döyüş olub, mayın 9-u da döyüş olub, mayın 10-u da döyüş olub. Hətta mayın 9-u Kosalarda doğrudan da böyük bir qırğın getdi. Ermənilər məğlub oldu, geri çəkildilər. Köməyə gəlmiş o pərakəndə ordular vardı. Hərəsi bir dəstənin, hərəsi bir partiyanın orduları idi. Hər bir partiya özünün siyasi fikirlərini bəli həyata keçirmək üçün öz dəstələrini geri çəkmişdi. Amma qiriyyatda olanlar vardı, döyüşürdülər, çəkilmirdilər. Yəqin ki, verilişimiz mayın. Və biz istərdik ki, Şəhidlər Xiyabanı heç ümumiyyətlə tərk etməyək. Heç olmasa bir gün orada yatan bizim qardaşlarımızın baş daşının böyründə eləşək, qəbrinin böyründə eləşək. Və gün gələcək, bugün işğal gününü qeyd etdiyimiz Şuşada, işğal altında düşmən əlində olan digər ərazilərimiz də işğaldan azad olunacaq. Çünki bugün əli tətikdə, ürəyi o yerlərdə olan yüzlərlə döyüşçümüz var. Azərbaycanımızı bütöv, torpaqlarımızı azad görmək arzusu ilə salamat qalın.